Mayın 5-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Avropa Şurası Baş Katibinin müavini Gabriella Battaini Dragoninin görüşü olub. Görüşdə Azərbaycanla Avropa Şurası arasında əməkdaşlığın səviyyəsindən məmnunluq ifadə edildi. Bakının yüksək səviyyədə ev sahibliyi etdiyi 4-cü Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunun əhəmiyyətinə toxunan Gabriella Battaini Dragoni bildirdi ki, bu tədbir Azərbaycanın beynəlxalq aləmdə nüfuzunu artırır və mədəniyyətlərarası dialoqun inkişafına mühüm töhfə verməklə ölkəmizin bu sahədə rolunu daha da gücləndirir. Bu cür mötəbər tədbirdə iştirakından məmnunluğunu bildirən Gabriella Battaini Dragoni bildirdi ki, Azərbaycan mədəniyyətlərarası dialoqun inkişafında mühüm rol oynayır. Bu forum Azərbaycanın mədəniyyətlərarası dialoqa verdiyi yüksək dəyərin göstəricisidir. Bakı prosesi artıq dünyada böyük nüfuz qazanıb, deyən Avropa Şurasının rəsmisi təmsil etdiyi qurumun Azərbaycanla əməkdaşlığa böyük əhəmiyyət verdiyini və əlaqələri daha da möhkəmləndirmək istədiklərini dedi. Gabriella Battaini Dragoni vurğuladı ki, Azərbaycan Avropa Şurasının çox mühüm üzvlərindən biridir və Azərbaycanla əməkdaşlıq bizim üçün çox faydalıdır. Avropa Şurası ilə əməkdaşlığın ölkəmiz üçün də faydalı olduğunu deyən Prezident İlham Əliyev diqqətə çatdırdı ki, Azərbaycan bu əlaqələrə böyük əhəmiyyət verir. Dövlətimizin başçısı dedi ki, müəyyən məsələlərdə biz də bu əməkdaşlıqdan faydalanırıq və ona görə bu əlaqələrin inkişafına əhəmiyyət veririk. Biz Avropa Şurası ilə konstruktiv əməkdaşlığı davam etdirmək istəyirik. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan demokratik, dünyəvi, müasir dövlət qurur və bununla bağlı bütün tədbirləri həyata keçirir. Azərbaycanda bütün azadlıqlar, o cümlədən siyasi, ifadə, sərbəst toplaşma, mətbuat və internet azadlıqları hər tərəfli təmin edilib. Dövlətimizin başçısı dedi ki, Azərbaycan təkcə Avropa Şurası ilə deyil, eyni zamanda Avropa İttifaqı, NATO ilə, həmçinin digər Avropa və beynəlxalq strukturlarla da əməkdaşlıq edir. Söhbət zamanı qarşılıqlı etimadın təmin olunması ilə əməkdaşlığın davam etdirilməsinin vacibliyi bildirildi.